Real Televiziyasının Rusya bürosu efirdədir. Sabah aprel ayının 1-də Azərbaycan Respublikasının və Rusiya Federasiyasının Xarici İşlər Nazirlərinin görüşü keçiriləcək. Bu barədə isə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova bildirdi. Əldə etdiyimiz məlumata görə isə görüş Rusiya Xarici İşlər Nazirliyində keçiriləcək və həmçinin görüş jurnalistlər üçün qapalı şəraitdə baş tutacaq. Bundan əlavə görüş çərçivəsində iki ölkə arasında diplomatik münasibətlər həmçinin 2020-ci il noyabr ayının 10-da Rusiya, Ermənistan və Azərbaycan liderlərinin imzaladığı razılaşmanın müddəalarının həyata keçirilməsi və bugünkü durum da müzakirə olunacaq. Bundan əlavə qeyd edim ki, sabah aprel ayının 1-də Rusiya Xarici İşlər Naziri həmçinin Ermənistanın Xarici İşlər Naziri ilə də təkbətək görüş keçirəcək. Bundan əlavə aprel ayının 2-də isə Müstəqil Dövlətlər Birliyinin Xarici İşlər Nazirlərinin Şurasının iclası keçiriləcək və iclas çərçivəsində isə qurumdakı ölkələr arasındakı durum, gələcək perspektivlər, həmçinin vaksinasiya məsələsi də gündəmə gətirilərək müzakirə olunacaq. Real Televiziyasının Rusiya bürosu olaraq isə bu görüşlər barədə daha ətraflı görüş məkanından sizlərə məlumat verəcəyik. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.